Aslında mən həm də onu demək istəyirəm ki, ölkədə baş verənlərlə bağlı Azərbaycan hakimiyyəti Azərbaycan xalqına hesabat verməlidir. Niyə 2009-cu ildən bu yana Azərbaycan dilini öyrənməmiş və Azərbaycan gəncliyini tanımayan biri birbaşa nazir müavini təyin olunur? Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı ictimai fəal Bəxtiyar Hacıyev deyib. İctimai fəal yeni təyin olunan nazir müavininin yaxşı bilik və bacarıqları varsa hakimiyyət tərəfindən təqdim olunması lazım olduğunu bildirib. Azərbaycan dilini bilməyən nazir müavini nazirlik əməkdaşları, gənclərlə, idmançılarla, digər gənclər təşkilatlarının nümayəndələri ilə hansı dildə danışacaq deyə Bəxtiyar Hacıyev əlavə edib. Məsələn, hesabat verməlidir ki, niyə ölkədə kifayət qədər çox kadrlar olduğu halda, xüsusilə də gənc kadrlar olduğu halda, elə Gənclər Nazirliyinin özündə 10 il, 15 il iş təcrübəsi olan, Azərbaycan gəncliyini tanıyan şəxslər olduğu halda Bolqarıstandan bir nazir müavini təyin olunur. Yəni, Bolqarıstandan Azərbaycana 2009-cu ildə gəlmiş bir xanım və 2009-cu ildən bugünə qədər Azərbaycan dilini öyrənməmiş və Azərbaycan gəncliyini tanımayan bir şəxs birdən-birə sadəcə və sadəcə yeni təyin olmuş Gənclər Nazirinin dostu, belə deyək, əyləncə yoldaşı, hansısa partilərdə bir yerdə olduğu şəxs olduğuna görə nazir müavini təyin olunur. Əgər onun başqa peşəkar bacarıqları varsa, bilikləri varsa, bu sahədə hansısa uğurları varsa, bunu Azərbaycan hakimiyyəti cəmiyyətə açıqlamalıdır. Deməlidirlər ki, məsələn, məhz Mariana xanım hansı şəxsi keyfiyyətlərinə görə, hansı peşəkar keyfiyyətlərinə görə məşqçilikdən Gimnastika Federasiyasındakı baş məşqçisi postundan birbaşa nazir müavini gətirilib və Gənclər və İdman Nazirliyinə. Gənclər və İdman Nazirliyində iki istiqamət var, elə adından da göründüyü kimi. Bir gənclər istiqaməti, bir də idman istiqaməti. Kimsə deyə bilər ki, Mariana Toteva əslində peşəkar idman idarəçisidir. Ona görə də idman sahəsini kurasiya eləyəcək. Bu əslində yarımçıq bir açıqlamadır və əsassız bir açıqlamadır. Çünki idman sadəcə gimnastikadan ibarət deyil və həmin xanım da idman idarəçisi olmayıb, sadəcə baş məşqçisi olub. İkincisi, hətta deyək ki, bunu başa düşdük, Azərbaycan dövlət dilində danışa bilməyən bir nazir müavini, həmin nazirliyin əməkdaşları, müşavirləri, deyək ki, digər müavinlər və həmin nazirliyin kurasiya elədiyi şəxslərlə, deyək ki, idmançılarla və yaxud da ki, gənclərlə, gənclər təşkilatlarının rəhbərləri ilə hansı dildə danışacaq, hansı dildə hesabatlara baxacaq, ona ünvanlanmış müraciətlərə hansı dildə baxacaq və s. və ilə xəbər. Belə kifayət qədər suallar çıxır, amma sanki ölkəni avtopilot rejiminə qoyublar və kim istəyirsə özünün yaxın dostunu nazir təyin elətdirir, həmin nazir kimi istəyirsə özünə müavin təyin elətdirir və s. və ilə xəbər.